Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirində Şamı Emindi, qonağım isə Azərbaycan Milli İstiqlal Partiyasının sədri Azuxan Əlzadədir. Azuxan bəylə Ermənistan baş naziri Nikol Paşinyanın Türkiyə ilə münasibətləri normallaşdırılması ilə bağlı bəyanatını və Moskvada baş tutan Ermənistan, Rusiya, Azərbaycan baş naziri müavinlərindən ibarət işçi qrupunun yenidən fəaliyyətə başlamasını müzakirə edəcəyik. Azuxan bəy, xoş gördük sizi. Xoş gördük. Azuxan bəy, Ermənistan baş naziri Nikol Paşinyan Türkiyə ilə münasibətləri normallaşdırılması ilə bağlı bəyanat veribdi. Maraqlıdır ki, bir gün öncə Rusiya, Ermənistan, Azərbaycan baş nazir müavinlərindən ibarət Moskvada işçi qrupu toplandı. İşçi qrupunun fəaliyyəti yenidən bərpa oldu. Paşinyanın bundan bir gün sonra bu bəyanatı səsləndirməkdə məqsədi nədir sizcə? İlk əvvəl oradan başlayaq ki, 10 noyabr bəyannaməsində bir sıra müddialar nəzərdə tutulmuşdu və yazılmayan digər bir müddialar da vardı ki, bölgədə kommunikasiya xətləri açılmalıdır və təbii ki, burada ilk növbədə Zəngəzur dəhlizinin açılmasından söhbət gedir. Və sonraki etapda 11 yanvarda 3 tərəfli görüş oldu Moskvada və konkret olaraq bir məsələ müzakirə olundu. Dövlət başçılarının görüşündə və mətbuata da açıqlama bu sahədə verildi ki, mart ayının sonuna qədər 3 dövlətin hökumət komissiyası yaradılır, birgə komissiya yaradılır və bu komissiya bölgədə kommunikasiya xətlərinin Laçın dəhlizi, Zəngəzur dəhlizi də daxil olmaqla kommunikasiya xətlərinin açılması ilə bağlı məsələləri müzakirə edir. Amma sonrakı etapda bu məsələlər dayandı və Rusiyadan da belə bir təklif gəlmişdi bildiyimiz qədər ki, Ermənistanda növbəti parlament seçkiləri keçirilərək yeni hakimiyyət, yeni hökumət formalaşana qədər bu proseslərə bir qədər ara verilsin. Və Azərbaycan tərəfi gözlədi bu ara. Sonradan bir sıra artıq şərtlər irəli sürülməyə başladı düşmən tərəfindən. Şərtlərdən biri ondan ibarət idi ki, ermənilər növbəti dəfə Azərbaycan ərazisində, Qarabağın dağlıq hissəsində gətirib məskunlaşdırıldığı ermənilərə hansısa bir statusun verilməsini yenə gündəmə gətirmək istəyirdilər. Üstəgəl, demarkasiya, delimitasiya prosesləri ilə bağlı öz o növbəti məkirli siyasətlərini irəli sürərək bölgədə gərginlik yaratırdılar və bu şərt irəli sürürdülər ki, sərhədlərlə bağlı istədikləri formatı müəyyənləşdirsinlər. Amma təbii ki, Azərbaycan bunların heç birindən razı ola bilməzdi və razı da olmadı. Mövqe də ondan ibarətdir ki, istənilən halda kommunikasiya xətləri açılmalıdır və bu şərəfli danışıqların, razılaşdırılmaların əsas şərti kimi irəli sürülürdü. Və artıq məlumdur ki, iki gün bundan əvvəl Moskvada üç tərəfli görüş keçirilibdi. Baş nazirlərin müavinləri səviyyəsində Azərbaycanı Şahin Mustafayev təmsil edir həmin görüşdə və konkret olaraq kommunikasiya xətlərinin açılması ilə bağlı məsələlər müzakirə olub. Ardınca siz qeyd elədiyiniz kimi artıq Nikol Paşinyan da Türkiyə ilə danışıqlara başlamağa hazır olduqlarını bildiribdi. Amma Nikol Paşinyan bir vacib şərti unudur ki, Türkiyə Ermənistanla münasibətləri o zaman normallaşdıra bilər ki, Ermənistan Azərbaycana ərazi iddialarından əl çəkməlidir. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü, sərhədlərini tam olaraq tanınmalıdır. Beynəlxalq hüquqla tanınmış sərhədləri tanınmalıdır. Süveren ölkə olaraq, dövlət olaraq Azərbaycanı tanınmalıdır və bundan sonra yalnız Azərbaycanla və paralel olaraq da Türkiyə ilə hansısa münasibətlərin, danışıqların bu əməkdaşlıqla bağlı münasibətlərin normallaşması ilə bağlı danışıqların keçirilməsindən söhbət edə bilər. Amma indiki halda bu mümkün deyil, çünki erməni tərəfi növbəti dəfə revanşist fikirlərini irəli sürməkdədir. Növbəti dəfə gətirilib Rusların köməkliyi ilə burada yerləşdirilmiş 25 minə yaxın mülki əhalisinə əlavə status istəyirlər. Demarkasiya, delimitasiya proseslərinin qarşısını alırlar. Eləcə də işğaldan azad olmuş ərazilərdə minalanmış ərazilərin xəritələrini verməkdən imtina edirlər. Sərhəddə gərginlik yaradırlar, atəşkəsi pozurlar və Azərbaycan ərazisində elə 10 noyabr bəyannaməsinin 4-cü bəndinin şərtlərini pozaraq erməni hərbi birləşmələrinin çıxarılmasını təmin etməyiblər və bütün bunların fonunda təbii ki, Ermənistanın, Paşinyanın Türkiyə ilə
danışıqlara başlamaq təklifi riyakarlıqdan başqa bir şey deyil. Siz də qeyd etdiniz, bax, delimitasiya prosesi aparılmır, minalarla bağlı xəritələr verilmir. O zaman bu Moskvada sözü gedən işçi qrupunun fəaliyyətə başlamasının bir əhəmiyyəti var mı? Çox böyük əhəmiyyəti var. Çünki Azərbaycan tərəfi konkret olaraq bildirir ki, bilirsiniz ki, Zəngəzur dənizinin açılması ilə bağlı düşmən tərəfdə bir narahatlıqlar var və bugün erməni mətbuatı, müxalif mətbuat, eləcə də Ermənistanın müxalifətdə olan kəsimi, siyasi partiyaları keçirilən görüşlə bağlı, 17 avqust üçtərəfli görüşü ilə bağlı fikirlərini bildirməkdədirlər və belə bir fikirlər səsləndirilir ki, belə çıxır ki, Ermənistan qoyduğu, irəli sürdüyü şərtlər həyata keçirilmədən Azərbaycanın şərtlərinə uyaraq kommunikasiyaların açılması ilə bağlı danışıqlara başlayır. Və bununla da Ermənistan müxalifəti Ermənistanın hazırki hakimiyyətini, iqtidarını qınayır. Bilirsiniz ki, ilk növbədə Azərbaycan, Türkiyə, eləcə də Rusiya və bölgədə olan digər dövlətlər də Ermənistan daxil hətta bu kommunikasiya xətlərinin açılmasından, xüsusilə də Zəngəzur dəhlizinin açılmasından iqtisadi və siyasi dividentlər götürmək imkanına malikdirlər. Və ermənilər özləri bir məlum həqiqəti başa düşməlidirlər ki, bu Zəngəzur dəhlizi açılmaqla ermənilərin özləri faktiki olaraq blokadadan çıxmış bir duruma gələ bilirlər. İqtisadi cəhətdən imkanları genişlənir. Təbii ki, Azərbaycan daha çox maraqlıdır. Eləcə də Türkiyə maraqlıdır Zəngəzur dəhlizinin açılmasından. Çünki Zəngəzur dəhlizinin açılması ilə Naxçıvanla quru sərhədi artıq yaranmış olur. Eyni zamanda Türkiyə ilə bilavasitə quru sərhədləri yaranmış olur və konkret olaraq bu arealda bütövlükdə Orta Asiya və Türk dünyasına bir quru xətlə yol açılır. Ona görə də ermənilər bu məsələlərdən də daha çox narahatdırlar və ilk növbədə öz şərtlərini irəli sürərək bunun müqabilində Zəngəzur dəhlizinin açılmasını irəli sürmək istəyirlər. Amma təbii ki, artıq proses başlayıbdır və Azərbaycan tərəfi də konkret olaraq deyirdi ki və bugünə qədər də deyirik ki, Zəngəzur dəhlizi açılmalıdır, başqa ikinci variant ola bilməz. Ona görə də təbiidir danışıqların aparılması və üçtərəfli komissiyanın fəaliyyətə başlaması. Bu da onu deməyə əsas verir ki, artıq Ermənistanın geri çəkilməyə bir yeri qalmayıbdır. Artıq dalana dirənibdir və Rusiya tərəfdə onun fərqindədir ki, üçtərəfli bəyannamə var, üçtərəfli razılıq var və Rusiya tərəfi özü də maraqlıdır bu kommunikasiya xəttlərinin açılmasında. Ona görə də Ermənistan heç bir şərt, növbəti şərt irəli sürmədən Zəngəzur dəhlizdə daxil olmaqla digər kommunikasiya xəttlərinin açılmasına bilavasitə artıq start verməlidir. Deyirsiniz ki, Ermənistan dalına dirənib Azərxan bəy. Ancaq Ermənistanın dalına dirəndiyini məncə demək tezdir. Əgər Ermənistan dalına dirənibsə, yenidən niyə son günlər atəşkəsi pozur, təxribatlar törədir? Hətta görüntülər var ki, Laçın dəhlizi vasitəsilə hərbi sursat, hərbi birləşmələr Qarabağ ərazisinə yerləşdirirlər. Sizcə bu dalına dirənməkdir ki, yaxşı? Bəli, bu faktlar var və təbii ki, ermənilər növbəti dəfə vəziyyəti gərginləşdirməkdə maraqlıdırlar. Vəziyyəti gərginləşdirərək, onsuz da həyata keçirməli olan bir sıra məsələlər var ki, o mənada deyirəm ki, artıq dalana dirəniblər, bunun geriyə dönüş yoxdur. Başa düşərək də bunu istəyirlər ki, bir qədər də vəziyyəti gərginləşdirsinlər və xüsusilə də ATƏT-in Minsk qrupunun həmsədr olan ölkələri növbəti dəfə vasitəçiliyini bərpa etməklə, Rusiyanın bölgədə əhəmiyyətini artırmaqla və özlərinin bu gərginliklər fonunda müəyyən şərtlərinin həyata keçirilməsinə çalışırlar. Deyək, burada yaşayan ermənilərə, hələ ki 25 min civarında olan ermənilərə növbəti dəfə yeni bir statusu əldə eləmək istəyirlər. Eləcə də bu demarkasiya, delimitasiya prosesini pozaraq sərhədlərdən geri çəkilmək istəmirlər. Nəsə bu qulanlıq edərək, gərginliklər yaradaraq nəsə qopartmaq istəyirlər bu vəziyyətdə. Amma təbii ki, heç bir şey qopartmaq mümkün olmayacaq. Azərbaycan öz siyasətində ardıcıldır və Azərbaycan öz gücünü də ortaya qoyubdur. Ermənilərin ona o mənada deyirəm ki, artıq dalana dirəniblər və geriyə yolları yoxdur. Əgər təbii ki, Zəngəzur dəhlizi açılmayacaqsa, Laçın dəhlizi paralel olaraq bağlanmalıdır, bir mənalı olaraq. Və Ruslar bu günləri təbii ki, ermənilərə kifayət qədər havadarlıq edirlər və o
sülhməramlı adlandırılan Rus hərbçiləri əslində erməni məramlı olduqlarını ispat ediblər bu 9 ay ərzində. Bəli, elə ermənilərin hərbi birləşmələri. Son günlər ermənilərə qan vermələri də bir tam olaraq onlara havadarlıq edirlər, əllərini qoyublar növbəti dəfə kürəklərinə. Ermənistandan elə digər bölgələrdən də elə təəssüflər olsun ki, İrandan da Qarabağ ərazisinə, Azərbaycan ərazisinə faktiki olaraq Laçın dəhlizindən keçməklə silah-sursat daşınması, hərbçilərin gəlməsi faktları var. Azərbaycan artıq bu məsələləri ictimailəşdiribdir. Bunlar diqqət mərkəzindədir və bütün bunlar onu deməyə əsas verir ki, ermənilər onlara havadarlıq edən ruslarla bərabər elə 10 noyabr bəyannaməsini ilk gündən necə pozublarsa da eləcə də pozmaqda davam edirlər. Amma bunun da bir sonu olmalıdır, bunun da bir yekunu olmalıdır və Azərbaycan tərəfi artıq bu aylar ərzində bir neçə dəfə xəbərdarlığını etmişdi. Son olaraq da Azərbaycan Prezidenti həm CNN Türkiyə verdiyi müsahibəsində və eyni zamanda da Laçına və Kəlbəcərə səfərləri zamanı çox net olaraq bir sıra mesajlar verdi və bu mesajlar birbaşa hədəfə ünvanlanmış mesajlar idi. Bu mesajlar həm ermənilərə düşmən tərəf olaraq, eləcə də onların havadarlarına ünvanlanmış mesajlardı ki, ruslar növbəti dəfə erməniləri silahlandırmaqdan çəkinməlidirlər. Birinci, ikinci Qarabağ müharibəsində necə ki onların başı əzildi və o həmin rus silahlıları ki, həmin silahlarla silahlanmışlar. O silahlar sıradan çıxarılıb, bugün bizim Zəfər Parkımızda, Bakıda sıradan çıxarılmış vəziyyətdə nümayiş etdirilir. Eləcə də onlara bundan sonra da əgər silahlar veriləcəksə, onların da aqibəti elə olacaq. Və biz bilirik ki, ermənilər bu vəziyyətdən təəssüflər olsun ki, hər zaman olduğu kimi lazımı dərs çıxartmayıbdılar. Hərbçilərini oradan çıxartmayıblar, hərbi birləşmələrini bir qədər də möhkəmləndirmək istiqamətində addımlar atmaqdadırlar, bizim mövqələrimizi hətta atəşə tutmaqdan belə çəkinmirlər. Amma təbii ki, Azərbaycan ordusunun gücü qarşısında nə ermənilər, nə də onların havadarları heç bir şey eləyə bilməyəcəklər. Necə ki, biz 44 gün ərzində, bu 30 il ərzində bunların qurduqları istehkamları və o milyardlarla dollar vəsaitə başa gəlmiş silahları sıradan çıxartdıq. Eləcə də əgər ehtiyac yaranacaqsa və mən hesab edirəm ki, artıq ehtiyac yaranmaqdadır, Azərbaycan öz ərazilərində, suveren ərazilərində antiterror əməliyyatları keçirmək hüququnu özündə saxlayır və bu hüquqdan istənilən vaxt istifadə edə bilər və belə gedəcəksə təbii ki, istifadə edəcək və orada olan həm erməni hərbçiləri, həm də Rus sülhməramlı adlandırılan hərbçiləri bundan çox ciddi nəticələr çıxartmalıdır. Son günlər baş verən atəşkəs pozulmaları ilə yanaşı, eyni zamanda Nikol Paşinyanın Azərbaycan prezidenti ilə dialoqa hazır olduğu, Türkiyə ilə münasibətlərin normallaşmasına hazır olduğunu bildirilməsi bir ziddiyyət yaradır. Bu Ermənistanın ikili oyunundan nə nəticə gözləmək olar? Ermənilər təbii ki, biz ən azından son 30 ildə gördük ki, bunlar nə verdikləri və də əməl eləmirlər, eyni zamanda da bir qədər vəziyyətlər düzələn kimi, havadarların sayəsində güclənən kimi işğalçılıq siyasətlərini davam elətdirməkdədirlər və öz məkirli torpaq işğalı etmək amaclarından geri çəkilməkdə görünmürlər, geri çəkilmək istəmirlər. Təbii ki, bayaq qeyd elədiyim kimi, vəziyyəti gərginləşdirməkdə də ona görə maraqlıdırlar ki, bu gərginlik fonunda növbəti dəfə nəyəsə nail olsunlar. Çünki Ermənistan çox pragmatik olaraq başa düşür ki, artıq Dağlıq Qarabağdan və yaxud da onların elan elədiyi kimi Arsaq dövlətindən heç bir halda söhbət gedə bilmir. Heç bir halda bəs Azərbaycan ərazisində... Bəs nəyəsə deyəndə nədən söhbət gedir, nəyi nəzərdə tutub deyirsiniz? Mən bunu Azərbaycan dövlətinin gücünə arxalanaraq deyirəm. Mən bunu Azərbaycan ordusunun gücünə arxalanaraq deyirəm. Eyni zamanda Azərbaycanın müttəfiqləri olan qardaş Türkiyəyə və Türkiyənin artıq bölgədə mövcudluğuna, Şuşa bəyannaməsinə, eləcə də Türkiyə, Azərbaycan, Pakistan, birgə Bakı bəyannaməsinə və bundan irəli gələn bir sıra məsələlərə istinad edərək deyirəm ki, heç bir halda Azərbaycanın suveren ərazilərində növbəti bir erməni dövləti yaradıla bilməz. Ermənilər burada yaşayacaqlarsa, Qarabağın dağlıq hissəsində yalnız bir halda yaşaya bilərlər ki, Azərbaycan vətəndaşlarını qəbul edərək yaşasınlar. Qəbul etməyəcəklərsə, bizim qanunlara uymayacaqlarsa, təbii ki, Azərbaycan ərazilərini tərk edəcəklər. Və hesab edirəm ki, Azərbaycan Prezidenti çox doğru bir ifadə işlətdi ki, bunlar Azərbaycanın
biz belə qəbul edə bilərik ki, yolunu azmış vətəndaşlar var. Yoluna qayıtmayacaqlarsa, yollarına qayıtmayacaqlarsa, təbii ki, tərk edib gedəcəklər. Və bir məsələni də xüsusi olaraq vurğulamaq lazımdır. Və bunun artıq biz deməyə başlamışıq və çoxdan deyirik artıq. Necə ola bilər ki, 25 min civarında erməni gətirilib Azərbaycan ərazisində məskunlaşdırılır və onlara hansısa bir statusdəndir. Amma ötən əsrin 20-ci illərindən üzü bu yana, 100 il ərzində bugünkü qondarma Ermənistan dövlətində, o dövlətdə ki, vaxtilə tarixi Türk-Azərbaycan torpaqları olubdur, o arealdan 1 milyona yaxın bizim soydaşımız qovulubdur, onlar geri qayıda bilmirlər. Əgər ermənilər burada yaşayacaqlarsa bizim arealda, bizim ərazimizdə, təbii olaraq haqlı bir məsələ ortaya gəlir ki, biz də bizim həmin soydaşlarımızla Zəngəzura, Göyçəyə, İrəvana və digər Dərələyəzə, digər tarixi Türk torpaqlarına, tarixi Azərbaycan torpaqlarına qayıdaraq yaşamalıdırlar. Və Zəngəzur dəhlizi açılmayacaqsa, buna paralel olaraq Laçın dəhlizi bağlanmalıdır. Çünki başqa variant ola bilməz. Azərbaycan hər hansısa bir güzəştə gedirsə, mən hesab edirəm ki, bu çox ciddi güzəşt idi. Laçın koridorunun verilməsi, ermənilər üçün o yolun açılması, onlara bu növbəti dəfə kart planş verilməsi. Əgər bundan doğru düzgün nəticə çıxarmırlarsa, həm ermənilər, həm onların havadarları, təbii ki, Azərbaycan Laçın dəhlizinin bağlanması, eləcə də erməni hərbi birləşmələri ilə paralel olaraq Rus usulməramlı adlandırılan qüvvələrin də bölgədən çıxarılması ilə bağlı məsələni gündəmə gətirməlidir və bunun başqa alternativi yoxdur. Çünki Azərbaycanın beynəlxalq hüquqla tanınmış əraziləri var, suveren hüquqları var və biz 30 il ərzində, Azərbaycan xalqı ən əsas odur ki, 30 il ərzində biz ərazimizin 20% işğal faktı ilə barışmadıq və son nəticə olaraq Azərbaycan xalqının əzmi qalib gəldi və biz o torpaqların əhəmiyyətli hissəsini geri ala bildik. Eləcə də bugün Azərbaycanda heç bir vətəndaş, heç bir azərbaycanlı o ərazilərin növbəti dəfə ermənilərin nəzarətində qalması faktı ilə barışa bilməz və barışmayacaq. Və Azərbaycan dövləti də bilər ki, dövlət deyil, Azərbaycan ordusu regionun ən güclü ordusudur və bayaq qeyd elədiyim kimi Şuşa bəyannaməsi var, Bakı bəyannaməsi var və bunlardan irəli gələn bir sıra məsələlər var ki, artıq qardaş Türkiyənin burada mövcudluğu mümkündür və Şuşa bəyannaməsindəki bəndlərə uyğun olaraq da tərəflərdən biri təcavüzə məruz qalarsa, ərazili itkiləri ilə qarşılaşarsa, sərhədlərində hər hansı bir problemli məsələlər olarsa, digər tərəfin hərbi dəstək vermək hüququ üzərindədir və bu, beynəlxalq hüquqlarda təsbit olunmuş məsələdir. Azərxan bəy, Laçın dəhlizindən söz saldınız. Laçın dəhlizindən keçib gedən erməni maşınları, erməni hərbi birləşmələri, hərbi sursatları kifayət etmirəm ki, biz bugün Laçın dəhlizini bağlayaq. Ümumiyyətlə də Laçın dəhlizinin bağlanmasıyla bağlı müxalifət də öz üzərinə düşən tələbi hakimiyyətdən niyə etmir? Təbii ki, biz fikirlərimizi bildiririk. Bilirsiniz, hər şeyin bir məqamı var. Azərbaycan 30 il ərzində gücləndi, ordusunu gücləndirdi və artıq elə bir tarixi an yetişdi və mümbit bir şərait yarandı ki, biz əks həmləyə keçərək torpaqlarımızın bir daha qeyd edirəm, əhəmiyyətli hissəsini işğaldan azad edərik. Bugün bir sıra amillər var ki, Azərbaycan mərhələ-mərhələ onları keçməlidir və artıq görürsünüz, biz siyasilər olaraq, müxalif siyasi partiyalar olaraq, Azərbaycan vətəndaşları, Azərbaycan cəmiyyətində olan fikri ifadə edərək deyirdik ki, Laçın dəhlizindən erməni hərbi birləşmələri keçir, Ruslar olaraq havadarlığı edib gətirirlər. Biz deyirdik ki, erməni hərbi birləşmələri ərazidən çıxmayıbdırlar. Biz deyirdik ki, Ruslar növbəti dəfə erməniləri silahlandırmaqda davam edirlər. Artıq bu, dövlət rəsmilərinin dili ilə səsləndirilir, Azərbaycan prezidentinin dili ilə səsləndirilir. Artıq Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan Müdafiə Nazirliyi qarşı tərəfə nota verir, bəyannamələr irəli sürür ki, bəyanatlar irəli sürür ki, bu prosesi durdurmaq lazımdır, dayandırmaq lazımdır. Təbii ki, bu mərhələlər tükənərsə, artıq növbəti etap başlanmalıdır. Növbəti etap da ondan ibarət olacaq ki, Laçın dəhlizi də bağlanılacaq, ermənilər də orada antiterror əməliyyatı həyata keçirməklə sıradan çıxarılacaqlar növbəti dəfə və Rus tərəfə də xəbərdarlıqlar edilərək artıq ciddi addımlar atmaqla bağlı bir mərhələ yetişməkdədir. Və bu mərhələ əgər dinç danışıqlar yolu ilə, diplomatik yolla, siyasi yolla
həll olunmayacaqsa, hərbi yol qalır və bu da Azərbaycanın doğal haqqıdır. Azıxan bəy, sosial şəbəkələrdə yayılan kadrlardan sülh məramların ermənilərə hər cür dəstəyi etdikləri görünür. Ancaq sosial şəbəkələrdə bu qeyd olunsa da insanlar bununla bağlı çağırışlar edir ki, sülh məramlılar rədd olub getməlidir, ölkəmizi işğal ediblər. Ümumilikdə bir ictimai bir etiraz yoxdur ki, sülh məramlılar ölkəni tərk eləsinlər. Müxalifətin bu çağırışda, bu tələbdə bulunması gözlənilirmi? Təkcə etiraz etməklə Rus o sülh məramlılar adlandıran hərbçilərin ərazidən çıxarılması mümkün deyil. O bir misal var. Hay deməklə donuzlardan çıxması ifadəsi var. Təbii ki, biz Azərbaycan cəmiyyəti olaraq Azərbaycan dövlətinin mövqeyini, Azərbaycan ictimaiyyətinin mövqeyini mütəmadi olaraq ifadə etməliyik və həm qarşı tərəf düşmən, eləcə də onun havadarları görməlidirlər ki, Azərbaycan ictimaiyyətində bu məsələ ilə bağlı yekdil fikir var. Necə ki, bu 30 il ərzində yekdil fikir olub Qarabağla bağlı, heç bir Azərbaycan vətəndaşı Qarabağ məsələsində güzəşdə gedək də ermənilərlə normal bir münasibətə girək kimi fikirlər səsləndirməyiblər və bundan sonra da mümkün olan məsələdir. Niyə ki, səsləndirənlər var elə bu günlərdə Qulu Məhərrəmli o fikri səsləndirmişdi ki, ermənilərlə yanaşı yaşamaq lazımdır, onlar Bakıya gəlib getməlidir, biz Xankəndinə gedib gəlməliyik, bizim var o cür fikirlər. Yox, o başqa məsələdir. Yəni, biz təbii ki, deyirik ki, biz istənilən bütün qonşularımızla normal sülh şəraitində yaşamağı tərcih edirik. O həddə qədər ki, o qonşu özünü adekvat aparsın. Təbii ki, ermənilərlə bizim dinç yanaşı yaşamağımızla bağlı məsələ çox böyük sual altındadır. Çünki biz bir qədər unutqanlıq etdikcə, əsrlər boyu ermənilər bir qədər güclənirlər və bizə qarşı xəyanətdə olublar, daim olublar. Və ermənilər 30 il bundan əvvələ qədər Azərbaycanda, xüsusilə də Bakı şəhərində çox normal şəraitdə yaşayırdılar. Onlara çox böyük güzəşlər edilmişdi. Ən yaxşı yerlərdə işləyirdilər, yaxşı yerlərdə yaşayırdılar və xəyanətdə bulundular. Eləcə də Qarabağın dağlıq hissəsində 150-200 il bundan əvvəl gəlib yerləşmiş ermənilər bir qədər orada kompakt şəkildə yaşayaraq tarixi vəziyyətdən istifadə edib Azərbaycanın zəifliyindən müəyyən bir tarixi etaplarda zəifliyindən istifadə edərək orada özlərinə növbəti bir dövlət qurmaq amacına gəldilər. Eləcə də ermənilər zaman-zaman elə qardaş Türkiyədə də vaxtilə Birinci Dünya Müharibəsindən sonra Osmanlının müvəqqəti zəifliyindən zəifləmiş duruma düşməyindən istifadə edərək yaşadıqları dövlətə Osmanlı Türkiyəsinə qarşı xəyanətdə bulundular və nəticəsi də göz qabağındadır. Yəni, biz bunları yaddan çıxartmamalıyıq. Azərbaycan cəmiyyəti, Azərbaycan milləti olaraq, xalqımız olaraq heç bir halda yaddan çıxartmamalıyıq. Və ziyalılar da bu məsələlərdə adekvat fikirlər irəli sürməlidir. Siz dediyiniz, Qulu Məhərrəminin səsləndiyi fikirlər fərqli fikirlərdir. Mən ümumilikdə deyirəm ki, Azərbaycan ərazisində ikinci bir qondarma dövlətin yarana bilməsi ilə bağlı Azərbaycan ictimaiyyətində konkret fikir var ki, bu qəti olaraq mümkün deyil və Azərbaycan tam olaraq bütün öz suveren ərazilərində Azərbaycan qanunvericiliyinin işləməsinə nail olmalıdır və bu məsələdə də mən hesab edirəm ki, fərqli fikir yoxdur və heç kəs deyə bilməz ki, Azərbaycan öz suveren ərazilərində qeyri-qanuni addımlar atan Azərbaycan torpağında terror aktları həyata keçirmək istəyən, Azərbaycan ərazisində özünə yeni bir dövlət qurmaq istəyən tərəfə lazımı cavabını verməməlidir. Yəni, bu baxımdan mən deyirəm ki, Azərbaycan ictimaiyyətində yekdil fikir var və Azərbaycan da 30 il bundan əvvəlki Azərbaycan deyil. Bunu etiraf eləmək lazımdır ki, Azərbaycan bölgənin ən güclü həm iqtisadi, həm siyasi cəhətdən, eləcə də hərbi cəhətdən güclü dövlətlərindən birinə çevrilməkdədir və çevrilib də artıq söz sahibidir Azərbaycan burada və Biz eyni zamanda o Şuşa bəyannaməsini qeyd elədiyim Şuşa bəyannaməsi ilə qardaş Türkiyə ilə artıq müttəfiqlik səviyyəsində yaxınlaşmışıq və konkret olaraq həmin bəyannamənin müddalarından irəli gələrək də biz birgə hərbi təcavüzə qarşı çıxış eləmək imkanlarına malikik. Ümumiyyətlə, son olaraq necə düşünürsünüz? Ermənilərlə Azərbaycanlıların Qarabağda birgə yaşayışı mümkündür mü?
Bir daha qeyd edirəm ki, ermənilər əgər normal Azərbaycan vətəndaşlığını qəbul edərək normal yaşamağı tərcih edəcəklərsə, mümkün ola bilər olsun. Amma sözün açığı mən sona qədər buna inanmıram. Çünki erməni cəmiyyəti xəstə cəmiyyətdir, xəstə təxəyyülü cəmiyyətdir. Biz gördük ki, elə müharibənin sonunda 10 noyabr bəyannaməsindən sonra erməni cəmiyyəti tamamilə sıradan çıxmış, darmadağın olmuş erməni ordusu, erməni siyasiləri tamamilə bədbin bir ruhda fikirlər irəli sürürdülər. Amma bir qədər müddət keçəndən sonra Rusların havadarlığını hiss eləyəndən sonra, Fransanın havadarlığını, eləcə də bir sıra qərb dövlətlərin havadarlığını hiss eləyəndən sonra başladılar revanşist fikirlər irəli sürməyə və artıq bizim mövqelərimizi atəşə tutmağa başlayıbdılar. Yəni, bunlara heç bir halda güvənmək olmaz. Bu millət tamamilə xəstə təxəyyülünə yoluxubdur və elə ermənilərin özlərinin içlərində görürük ki, bəzi bir qədər rasional düşünənləri var. Məsələn, sabiq ex-prezidentləri var olan Terpetasyan, ona bir neçə ay bundan qabaqki müsahibə vermişdi erməni mətbuatına. Ona sual verilmişdi ki, erməni cəmiyyətinin düşdüyü bu ağır durumdan necə çatmaq olar? O bir mənalı demişdi ki, erməni cəmiyyəti düşdüyü bu ağır durumdan o halda çıxa bilər ki, dənizdən dənizə Ermənistan xulyasından əl çəksin, böyük Ermənistan xulyasından əl çəksin, Qarabağın Azərbaycan torpağı olmasını qəbul edəsin, Azərbaycanla sərhədlərini müəyyənləşdirsin və dinc yanaşı yaşamağı tərcih etsin. Yalnız bu halda erməni cəmiyyəti düşdüyü bu böhrandan qurtara bilər. Və neçə ki erməni cəmiyyətində bu fikir hakim fikirə çevrilməyibdir, təbii ki, ermənilərlə dinc yanaşı yaşamaq da mümkün olmayacaq. Və dinc yanaşı yaşamaq həm də o zaman mümkün ola bilər ki, qarşılıqlı olsun. Və qeyd elədiyim kimi, ermənilər əgər burada bir 25 min erməni gəlir Azərbaycan ərazisində yaşayırsa, paralel olaraq da bizim soydaşlarımız, o soydaşlarımız ki, tarixi dədə-baba torpaqlarına qayıtmaq onların doğal haqqıdır. Onlar da qayıtmalıdırlar və Zəngəzur, Göyçə, digər bölgələr daxil olmaqla o ərazilərdə yaşamalıdırlar. Yalnız bu halda normal sülh danışıqlarından söhbət gedə bilər, yalnız bu halda normal qonşuluq münasibətlərindən söhbət gedə bilər. Əks halda, heç bir halda bir tərəfli münasibətlərlə dostluq, qardaşlıq olur. Çox sağ olun, Azuxan bəy, təşəkkür edirəm. Təşəkkür edirəm.